Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Biləcəli qəsəbəsində fövqəldə halların arxa tərəfində gözəl bir dənə qəşəng 2 mərtəbəli ev çıxı göstərəcəm. Hörmətli izləcilər, evimiz e, düz yol qırağındadır. Kim istəsə alıb obyekt edə bilər. Düz trasın qırağıdır, yəni yolun qırağıdır. Baxın belə 2 mərtəbəli evimizin çəkib üz fasad görünüşünü sizə göstərdim. İndi həyətini çəkib göstərəcəm, sonra evin içinə girəcəyik. Evimizin burdan e, yola çıxışı var. Çəkib sizə göstərim, baxın. Hardan çıxıb. Baxın, görürsünüzmü? Düz yolun qırağıdır. Düz prospektin qırağı. Baxın, bu 2 mərtəbəli evimiz qəralana qəşə ağac əkiblər. Sürə gəlib düz yolun qırağında, kölgə adallarının arxasında belə 2 mərtəbəli ev, yəni axtarsanız tapa bilməzsiniz. Bir dənə məndədir. Gəlin alın. Buyurun, gəlin alın. Obekt elə məolar evimizi. Evimiz 2 sotun içindədir. Demək, evimiz 6 e, üstü 200 kvadratdır. Həyət də 200 kvadratdır. Hörmətli izləyicilər, bu evimizin görürsüz manqalının zərbə orada bir dənə qəşəng. Bura bir dənə bir setka kimi düzəldiblər. Əlbəbə indi hələlik əşyaları yığıblar. Baxın belə bir setka kimi düzəlib bura. Qəşəng zövqlə. Həyətində ağaclar da var, görürsüz. Güllər də var. Ağaclar da var. Və burda evimizin gözəl bir dənə hə. Demək, şəhərlədə düzəldiblər. Görürsünüzmü? Şəhərləci də var. Evin həyətində qəşəng düzəldiblər. Gül və zətfə də əkiblər qəşəng. Gözəl bir evdir. Hörmətli izleyicilər, dostu da qardaşa qismət olasa evdir. 2 mərtəbəli. Kəs indi evimizin arxa tərəf, maşın deyirsiz, maşın hardan girilir? Həyətə məsələn, həyətə yox qarajına girəcək. Baxın plaşadkadır. Görürsüz, bombonla boş plaşadkadır. Maşınınızı gətirib bir başa var burada. Evin baba baba düz burada saxlaya bilərsiz. Plaşadkadır. Görürsünüzmü? Geniş plaşadkadır. Məktəbə yaxın. Marsrut qarşısından keçir. Fövqəladə halların arxa tərəfində. Bu da evin altında bir qarajdır. Baxın. Görürsünüzmü? Qarajdır. Niva markalı maşın həyətində daxil, belə qarajına qarajında da görürsüz maşın tam olaraq girə bilər qaraja çip də salmaq olar. Dem yəni, deyim biləsiz. Belə qaraşı var. Evimizin. Ondan sonra sizə deyim ki, yəni bu evimizin sənəti kupçaya verilib, yəni tam kupçalı ev satılır. Kupçalı vəziyyət yəni satılır. Yəni sənəti kupç olacaq. Deyin biləsiz. Belə 200 kvadrat ev, 200 kvadrat evlə bir yerdə həyat. Evimizin qiymətini ordan yazacam. Burada demirəm. Ağracımızın ah, hörmətli izləcilər, gözəl bir evdə. Mərtəbə arası monolit beton, üstlə monolitdir. Belə gözəl həyətdir. Keçək indi evimizi çəkmişdə göstərəcəm hörmətli izləcilər. Hə, həyətdə burada bir dənə əlavə salonu var həyətdə evimizin. İnşallah indi evin daxını çəkin göstərəm sizə. Daxil oluq evimizə. Baxınlar ki, burada bizi qarşılayır bir dənə zal, yəni Bu qonaq otağı, 1-ci mərtəbənin qonaq otağı. Orda mətbəx yerləşir, sağda da sanuzer yerləşə biləcək izləciklər. Evimizin döşəməsi taxtadır. Baxın bura sanuzerdir. Geniş böyüklə sanuzeri var. Mətbəxənin çəkibində sizə göstərəcəm. Oradan da 2-ci mərtəbəyə qalxmaq üçün plokyam. Bu da ki mətbəxidir. Geniş böyük mətbəxi var. Evimizin 200 kvadratlıq Evin mətbəxi necə olmalıdır? Böyük olmalıdır da. Böyük olmalıdır. Evimizdə qalan mətbəx mebeli qalır. Kombi qızdırıcısıdır, İran peçidir. Yəni əlavə istilik sistemini artırıblar ki, soyuq olsa, maroz olsa, Azərbaycanında da maroz olanda deyir ki, baxın belə bir birinci mərtəbənin təqdim elədim, çəkdim sizə göstərdim, sanuzer, qonaq otağı və mətbəxi qalxağın deyimizin ikinci mərtəbəsinə. Hə, onu qeyd elədim ki, bu evin bax bu, bu demək burda da bir dənə əlavə Belə bir otağı var. Evdə tikişlə məşğul olan anamız var, görürsüz, tikiş maşını qoyulur. Və belə bir otaq var, pəncərlərlə qalxaq yuxarı. Hörmətli izləcilər, baxın qalxarkən belə yuxarı, burdan balkona çıxışı var, bir də evin demək istəyim, içəri daxil olacaq göstərəcəm sizə. Ha, hə, bura qonaq otağıdır, ikinci mərtəbənin. Gözəl zövqlə təmir olunmuş qonaq otağıdır. Qapıları da bahalı qapılardandır. Döşəməsi ikinci mərtəbənin e, demək 18 e, dedim ki, döşəmə parketdir döşəməsi. Baxın bir qonaq otağı. Geniş böyük iki pəncərəsi var özdə həyətə baxır. Burada bir yataq otağıdır, balaca xidməli, balaca xidməli. Əsas yəni, otaq demək olmaz, burada paltarza şkafçalar qoyulur və burdan salondur. İkinci mərtəbənin salonudur. Baxın, geniş salonlar var ikinci mərtəbənin. Və bu da keçir. Demək, bu yataq otağına, böyük yataq otağı var. Geniş böyük kvadratlı yataq otağı var. Yataq otağına aid olan mebellər tam yerləşir. Keçənimizin digər yataq otağıla. Bu da uşaqlar üçün yataq otağıdır, görürsüz. Yəni uşaqlar, uşaq ailəmidir bu otaq. Nə gözəl bəziliblər. Belə bir uşaqlar otağıdır. Hörmətli izləcilər. Keçəndə bizim digər otağını çəkəm sizə göstərmək tələ otağını. Demək bu oldu 1, 2. Hə, bu 3-cü yataq otağıdır böylər üçün. Böylər üçün ikinci yataq otağı bir dənə uşaqlar üçün yataq otağıdır. Hörmətli izləcilər, evimiz görürsüz də, yəni gözəl təmirli. Demək 3, 4, 5, 6 otaqlı, 2 mərtəbəli 200 kvadratlı evimiz. Satışda hörmətli izləcilər. Ob'yekt kimdə istifadə eləyə bilərsiniz? Bu yoldan yol qırağı olduğuna görə keçən evimizin balkon hissəsinə çəkilməyini göstərdim, tamam deyim. Və e, onu qeyd eləmisiz ki, evimizin kupçası da var. Burdan damına, hə, damına çıxış üçün burdan baxın pilləkən qoyublar damına çıxmaq üçün. Mərtəbə yuxarıda monolitdir, orta mərtəbədə monolitdir, ikinci mərtəbədə də damdan monolitdir, hörmətli izləcilər. Keçirəm indi həyətini çəkim göstərim, balkondan Baxın, bu balkondur. Qabağında belə balkonu var. Evin. Və balkondan evin arxa tərəf, maşını saxlamaq üçün, qarajına girmək üçün baxın, paşatqamı çəkib göstərərəm sizə. Evimiz fövqəldə hallarda arxa tərəfində yerini tam deyirəm. Bəs sizə gəlin qapını döyün. Deyin bu ev satırsınızmı? Yəni mən təqdim edirəm, yaxın qardaşlıqdanıb, yəni, qıraq adam deyil. Gəlib qapısını döyə bilərsiniz, amma bizim e, döyəndə deyin ki, YouTube kanalından, TikTok kanalından də e, Faiq müəllimin kanalına baxmışıq. Gəlmişik sizin evi almağa. Yəni gəlib döyüb qapını baxa biləsi. Bax burdan da yolu çəkib sizə göstərərəm tam aydınlıqla. Yəni düz yolun qırağı belə həyətli 2 mərtəbəli evimiz. Qiymətini qeyd edəcəm, hörmətli izləcilər. Xahiş edirəm kanalıma abunə olun. Sağ olun. Sağla qalın, hörmətli izləcilər. Məktəbə məscid düz yanında. Sağ olun.